Qarabağ separatçılarının başçısı Aray Kartunyan haqqında Azərbaycan Respublikasının Baş Prokurorluğunda cinayət açılıb. O, Azərbaycanda dinc əhaliyə qarşı terror törətməyə əmr verən şəxs olaraq müharibə cinayətləri törədib. Aray Kartunyanın istintaqa cəlb edilmələri barədə müvafiq qərar qəbul edilib. Onun həbs edilməsi üçün Interpola məlumat verilib. Amma Aray Kartunyanın həbsini hələ ki gerçəkləşdirmək mümkün olmayıb. O, Xankəndində əlini qolunu sallayaraq gəzməkdə, az qala hər gün bölgədəki Rusiya sülməramlılarının rəhbərləri ilə görüşlər keçirməkdədir. Separatçıların lideri Azərbaycan Respublikasına qarşı pozuculuq əməllərini davam etdirir. Bəs onu necə həbs etmək olar? Konstitusiya Araşdırmaları Fondunun rəhbəri Əlməmməd Nuriyev Modern.az-a bu prosedur barədə açıqlama verib. Baş prokurorluq tərəfindən separatçıların rəhbəri Aray Kartunyana qarşı cinayət açılıb. Mən inanıram ki, cinayət işinin başa çatdırılmasında problem olmayacaq. Aray Kartunyana müharibə cinayətlərinin baş verməsinin ən birinci səbəbkarlarındandır. Azərbaycan Respublikasının Cinayət Məcəlləsində İnsanlıq Əleyhinə adlı fəsildə bu barədə nəzərdə tutulmuş maddələr var. Qanunsuz hərbi əməliyyatların hazırlanması və həyata keçirilməsi prosesində birbaşa Aray Kartunyan məsuliyyət daşıyır. O, Cinayət Məcəlləsinin 100-cü maddəsinə əsasən quldurların, vuzlu döyüşçülərin Azərbaycana gətirilməsi prosesində iştirak etməsinə görə də məsuliyyətə cəlb oluna bilər. Həmçinin humanitar hüququn pozulması ilə bağlı eyni zamanda 120-ci maddəyə görə ailə, uşaq, qadınların kütləvi qətlində bilavasitə iştirakına görə də haqqında cinayət işi açıla bilər. Gəncə və digər şəhərlərimizə atəş açaraq insanların məhv edilməsinə Aray Kartunyan əmr verib. Bildiyim qədərilə bu barədə Baş Prokurorluq tərəfindən cinayət işi açılmışdır. Hüquqşünasın sözlərinə görə Aray Kartunyanın Dağlıq Qarabağda fəaliyyətinin davam etdirilməsi yol verilməzdir. Ümumiyyətlə bu şəxs hərbi canidir, uşaq qatildir. Cinayət məcəlləsinin müvafiq maddələrinə həmin şəxsi məsuliyyətə cəlb etmək mümkündür. Azərbaycan Respublikası bu istiqamətdə müvafiq strukturlarla yaxın zaman çərçivəsində hərəkətə keçəcək. Dövlətimiz Aray Kartunyanın həbs edilməsi ilə bağlı hər bir addım atacaq. Arayın qanunsuz fəaliyyətini Dağlıq Qarabağda davam etdirməsinin qarşısı alınmalıdır. Sülməramlılar və onların rəhbərləri də bu barədə çox diqqətli olmalıdırlar. Sülməramlıların digər vəzifəsi də hərbi cinayətə yol verən şəxsləri məsuliyyətə cəlb etməkdir. Mən hesab edirəm ki, Azərbaycan tərəfi bu məsələni sülməramlılar qarşısında qaldıracaq və onlar da Aray Kartunyanın həbs edilməsinə dəstək verəcək. Vətən müharibəsindəki qələbə Azərbaycan dövlətçiliyi, millətçiliyi və şanlı tarixi baxımından ən böyük zəfərdir. Bu zəfər masa üzərində kağız qələmlə yazılmayıb. Bu zəfər şəhidlərimizin qanı ilə yazılıb. Bu qələbədən sonra Ermənistan təslim olmaq məcburiyyətində qaldı və atəşkəs, eyni zamanda təslimçilik razılaşması imzaladı. Bu sözləri açıqlamasında Türkiyənin Azərbaycandakı keçmiş hərbi ataşəsi General Yücel Karauz deyib. General bildirib ki, yaşamaq səbəbi Türk xalqına qarşı nifrət olan bir toplumun 28 il əvvəl törətdikləri qətliamlar da bizə baxış bucaqları da nifrət vəkilləri də bəllidir. Belə olduğu halda heç bir şey olmamış kimi iki xalqın bir anda birlikdə yaşaması real məsələ deyil. Bu qəzəbin və bir-birinə olan baxış bucağının yumşalması və sağlam vəziyyətə gəlməsi üçün soyuqqanlı qüvvəyə ehtiyac var idi. Bu, ən vacib məqam və məcburiyyət idi. Rusiya sülməramlılarının bölgəyə gəlməsi və monitoring mərkəzində Rus və Türk hərbçilərinin birgə fəaliyyəti də bu çərçivədə nəzarət olub. Rus əsgərinin yerinə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının qüvvələrimi gəlsəydi, BMT sülməramlılarımı gəlsəydi və ya NATO-dan mı gəlsəydi? Onun sözlərinə görə, Rusiya sülməramlılarının gəlişini tənqid edən insanlar onların yerinə kimin gəlməsi mövzusunda hər hansı fikir ifadə etmirlər. Hazırda təməs xətti və Laçın dəhlizinə Rus qoşunu sülməramlı missiyası ilə gəlib. Bu, Rusların bazasının yaradılması demək deyil. Ruslar bölgədə 100 il qalacaqmış kimi təəssürat yaradanlar var. Amma bu, sadəcə sülh hərəkatıdır. Burada doğru ifadələrin ifadə olunması əhəmiyyətlidir. Təməs xəttindəki Ruslar və monitoring mərkəzindəki Türk qüvvələr düşmənçiliyin, hücumların nəzarətdə saxlanması, yumşaldılması və sonlandırılması istiqamətində xidmət göstərəcək. Bu, sülhməramlı hərəkatı sülhün əldə olması, qorunması, yenidən qurulması və möhkəmləndirilməsi fəaliyyətlərini ehtiva edir. Burada əsgər, polis və mülki şəxslərdən ibarət ünsürlər yer alacaq. Əsas məqsədləri isə uzlaşa bilməyən tərəflər arasında koordinasiyanın təmin olmasıdır. Bölgədə həmçinin Birləşmiş Millətlər Təşkilatı Qaçqınlar üzrə Ali Komissarlığı, Qızıl Aypara və Qızıl Xaç kimi qeyri-hökumət təşkilatları fəaliyyətdə olacaq. Karauz bildirib ki, sülhməramlı hərəkatının əsasçıları mövcuddur. Onların gəlişi üçün aidiyyəti tərəflərin icazəsi olmalıdır. Sülhməramlı əsgərlərin gücdən istifadə etmək səlahiyyəti yoxdur. Tərəfsiz olmaq məcburiyyətindədirlər və ölkələrin daxili məsələlərinə qarışa bilməzlər.
Bunlar BMT nizamnaməsinin 7-ci hissəsində sülhün təhdidi pozulması və hücum olacağı təqdirdə görüləcək işlər başlığı altında 39 və 41-ci maddədə qeydiyyat alınıb. Buna görə də Rus sülh məramları öz başına gücdən istifadə edə bilməzlər, bitərəf olacaqlar və daxil işlərə qarışa bilməzlər. Dolayısıyla Rusların BMT nizamnaməsinin 39 və 41-ci maddələrindən kənar hərəkətlərə sərgiləmə qabiliyyəti yoxdur. Bu fəaliyyət müəyyən edilən çərçivələr daxilində irəliləyəcəyi təqdirdə hər hansı problem çıxmayacaq. General Rus sülh məramları ilə bağlı müxtəlif nümunələrin adını çəkənləri xatırladı. Moldova nümunəsini gətirənlər var. Moldova ilə Azərbaycanı müqayisə etmək siyasi, strateji və coğrafi mövqeləri qiymətləndirməmək deməkdir. Rus qoşunları ilə bağlı keçmişdə yaşananlar təbii ki, hafizələrdə qalmalıdır. Lakin Azərbaycan əvvəlki Azərbaycan deyil. Azərbaycan dövlət, millət və silahlı qüvvələri ilə Qafqazın regional gücünə gücü mövqeyinə gəlib. Bunu da unutmamaq lazımdır ki, keçmiş SSR ölkələrinin içində Rusiyanın hərbi mövcudluğuna son qoyan ilk ölkə Azərbaycan olub. Yücel Karauz vurğulayıb ki, Rus sülh məramlarının mövzusu üzərindən əldə olunan zəfər və uğurlar Azərbaycan Respublikasının dövlət olaraq gəldiyi səviyyə, silahlı qüvvələrin əzmkarlığı və dövlətçilik tarixinin 200, 100 və 28 illik hesabının bağlanması kiçildilməməlidir, aşağılanmamalıdır. Ermənistanın yeni xarici işlər naziri Ara Ayvazyanla bağlı sosial şəbəkələrdə ilginc məlumatlar yer alıb. Yeni nazirin Wikipediyası onun təyinatından dərhal sonra tam olaraq silindiyi iddia olunur. Bunu sosial şəbəkə istifadəçiləri Ayvazyanın Azərbaycanlı olması ilə izah edir. Azxəbər.com axar.za istinadən xəbər verir ki, Ara Ayvazyan həqiqətən də Azərbaycanın Hacıqabıl rayonunun Nəvai kəndində anadan olub, atası isə Qüdrət Eyvazoğlu Xanzanovdur. Ara Qudratoviç Ayvazyan haqqında müvafiq məlumatlar bugün Wikipediyanın rus dilli şöbəsindən tələsik şəkildə çıxarılıb. İnternetdə yalnız kiçik keş məlumatlar qalıb. Hazırda Wikipediyada Ayvazyanın yalnız erməni dilində olan səhifəsini tapmaq olar. Orada isə Azərbaycanla bağlı heç bir məlumat yoxdur. Qarabağla bağlı razılaşmaya əməl edilir. RIA Novosti xəbər verir ki, bu barədə Rusiya Prezidenti Vladimir Putin BRICS-ə üzv ölkələrin onlayn konferansında bildirib. Rusiya tərəfi iki dost dövlətimiz arasında hərbi əməliyyatların dayandırılmasına kömək etmək və onları kompromisli həllər tapmağa təşviq etmək üçün ən fəal səyləri göstərdi. Vasitəçiliyimiz nəticəsində 9 noyabrda atəşkəs və Dağlıq Qarabağda Rusiya sülh məramlı kontingentinin yerləşdirilməsi barədə razılaşmalar əldə edildi deyə Putin qeyd edib. Vladimir Putin bütün bunların Rusiya-Azərbaycan prezidentləri və Ermənistan baş nazirinin imzaladığı üç tərəfli bəyanatda qeyd olunduğunu xatırladı. Mühüm məsələdir ki, razılaşmalara əməl olunur. Hərbi əməliyyatlar tamamilə dayandırılıb, vəziyyət sabitləşir. Beləliklə, böhranın uzunmüddətli və geniş miqyası həlli üçün və həm də Azərbaycan, həm də erməni xalqlarının mənafelərinə uyğun olaraq ədalətli əsasda şərait yaradılıb deyə Rusiya prezidenti əlavə edib. Ermənistan Müdafiə Nazirliyinin keçmiş nümayəndəsi Artsurun Ovanisyan Qarabağla bağlı üç tərəfli bəyanat imzalandıqdan sonra hücuma məruz qaldığını açıqlayıb. Qafqazinfo xəbər verir ki, o bu barədə öz Facebook hesabında məlumat verib. Ovanisyan 9 noyabrdan etibarən davamlı təhdidlər aldığını, lakin bunlara cavab vermədiyini və hətta polisə də müraciət etmədiyini deyib. Dünən gecə iki nəfər mənə hücum etdi. Onları dəf edə bildim. Heç kimdən qorxmuram və heç kimə özümə düşmən hesab etmirəm. Lakin ölüm təhdidi olduğu və məni izlədikləri üçün polisə müraciət etməliyəm deyə Ovanisyan qeyd edib. Xatırladaq ki, 9 noyabrda səhhəti kəskin şəkildə pisləşən Ovanisyan huşsuz şəkildə tibb mərkəzinə yerləşdirilmişdi. İmzalanmış bəyanatın xəbəri yayıldıqdan sonra Ovanisyan öz Facebook səhifəsində "Kaş özümə gəlməsəydim" deyə münasibət bildirmişdi. Noyabrın 11-də vəzifədən getdiyini, bundan sonra elmi fəaliyyətlə məşğul olacağını bildirmişdi. Ermənistanın yeni xarici işlər naziri Ara Ayvazyanla bağlı sosial şəbəkələrdə ilginc məlumatlar yer alıb. Yeni nazirin Wikipediyası onun təyinatından dərhal sonra tam olaraq silindiyi iddia olunur. Bunu sosial şəbəkə istifadəçiləri
Ayvazyanın Azərbaycanlı olması ilə izah edir. Azxəbər.com axar.az-a istinadən xəbər verir ki, Ara Ayvazyan həqiqətən də Azərbaycanın Hacıqabılı rayonunun Nəvai kəndində anadan olub, atası isə Qudrət Eyvazoğlu Xanzanovdur. Ara Qudratoviç Ayvazyan haqqında müvafiq məlumatlar bugün Wikipediyanın rus dilli şöbəsindən tələsik şəkildə çıxarılıb. İnternetdə yalnız kiçik keş məlumatlar qalıb. Hazırda Wikipediyada Ayvazyanın yalnız erməni dilində olan səhifəsini tapmaq olar. Orada isə Azərbaycanla bağlı heç bir məlumat yoxdur.